Hər gün səhər yeməyi yeyirsiniz? Hər gün yox. Niyə? Mən yuxudan dura bilmirəm. Ya ürəyim istəmir, ya da vaxtım olur. Nə bilim, uşaqlıqda nə yemək yemirəm səhərim ya. Dərsə gedikəndə, yəni elə olur ki, yemək yemirəm, çıxıram. Kimsə vaxtının olmamasını əsas gətirir. Kimsə də hesab edir ki, məhz bu yolla artıq çəkidən xilas ola bilər. Halbuki əksinə, mütəxəssislərin sözlərinə görə elə səhər yeməyindən imtina piylənmə ilə nəticələnə bilər. Maraqlıdır, səhər ac qalmağın başqa hansı mənfi tərəfləri var? Sizcə səhər yeməyi yeməmək səhhətimizə necə təsir edir? Pis. Pis təsir edər yəqin ki. Enerjidən düşərsən, bir sürü hastalığa səbəb yol açar. Yəni bünyən zayıflar. Maddələrin mübadiləsi pozula bilər. Qan dövranını azaldar, basımız gicələnə bilər. Həzmin pozulmasına gətirib çıxarır. Düzgün həzm olmur da, mədə yəni kiçilir. Səhər yeməyindən imtina eləyəndə rejim pozulur. Rejim pozulanda isə onda yeməyin arasında fasilə aldığı üçün insanlarda sonra aclıq hissi gəlir. Aclıq hissi gələndə isə insan istər-istəməz artıq qida qəbul eləməyinə səbəb olur. Bu da artıq qida qəbul edəndə mədə bağırsaq sistemi pozur, mübadiləni pozur, şəkərli diabet, piylənmə, ürəyin işemi xəstəlikləri, bax, birinci növədə bu kimi xəstəliklərin əmələ gəlməsinə səbəb olur. Səhər yeməyi menyumuzə əsasən, yəni gördüyünüz kimi, yağdır, pendirdir, nəhrə yağıdır, balıdır, qaymağıdır, əsasən də Gəncə qaymağıdır. Kərə yağlarımız da daha çox üstünlük təşkil edir. Altı bazar günlərində olur müştərilərimiz ən çox səhər yemək üçün və üstəlik də bizim restoran səhər saat 6-dan fəaliyyətə başladığı üçün səhər yemək müştərilərimiz olur. Səhər tezdəndən belə də iş adamların qonaqları olunur, birbaşa bizim restorana üst tuturlar. Nəinki tələb elə, ona görə ən çox bizdə yəni müştərilərimiz iş adamları olur. Yuxudan durandan sonra əlbəttə ki, yarım saat sonra. Ki, insan özünə gəlsin. Meyvələr istifadə eləmək olar. Sonra mütləq süd məhsullarından kəsmik, bax, bunlar olsa yumurta səhər yeməyində çox yaxşı qidadır. Bax, belə. Bu variantlardan birini və yaxud da bir neçəsini kombinə şəkilində dolar. İnsanlar adət eləməlidir ki, gün ərzində ən azı 2 litr təmiz, çiğ süd, su içsinlər. Bu suyu onun çox hissəsi əlbəttə səhər olmalıdır. Maye qəbulu, təmiz çiğ su insanın sağlamlığı üçün ən qiymətli nemətdir. Səhər yeməyini kral kimi ye, naharı şahzadə kimi, şam yeməyini isə yoxsul kimi. Belə bir deyim var. Yəqin ki, eşitmisiniz. Amma biz bu dəfə yalnız el məsələləri ilə kifayətlənmədik. Mütəxəssis rəyini də öyrəndik. Ümid edirik, faydası olacaq. Nazənin Zaman, Seymur Əlizadə, Gəncə.